runway, style, fame. Bildiyiniz kimi uzun müddət avtomobillər pərdə vurulmaq qadağan edilmişdi. Lakin sürücüləri və sərnişinləri günəşin şüasından qorumaq məqsədi ilə bu qadağa aradan qaldırıldı. Və təbii ki, mən də bu xəbəri eşidər-eşitməz avtomobilimi götürdüm, gəldim ki, ona pərdə ilə təchiz edim. Yay fəsli yaxınlaşdıqca günəş daha parlaq şüalar saçır. Bizi isidən bu şüalar isə bəzən gözlərimizə zərər verir. Əsasən də bu sürücülərə və sərnişinlərə daha çox təsir göstərir. Bunun qarşısını almaq üçün qanun bizə icazə verdiyi qaydada avtomobilimizi pərdə ilə təchiz edə bilirik. Əslində şüada müdafiə kimi istifadə olunan pərdəyə bir çoxları dəb kimi baxır. Bəs avtomobilə vurulan pərdə sərnişinləri günəş şüalarından qorumaqdan başqa nəyə xidmət edir? Sərnişinləri günəş şüasından qorumaq üçün, dərilərin zədələnməməsinə, günəş işığından, şüasından və bunlara xidmət edir. Avtomobilə pərdə quraşdırmaq üçün nə qədər xərc tələb olunur? Qiymət dəyişir, yəni avtomobildən avtomobilə fərq var, belə deyək. Məsələn, yəni 400-500 manat arasında belə dəyişir. Yəni ondan daha ucuz da pərdələr var. Sadəcə olaraq onlar zavod üsullu sayılmır. Avtomobilimizi pərdə ilə təchiz etmək üçün onu usta yanına gətirib təhvil veririk. Pərdə təchizatı prosesi uzun sürdüyündən gözləməyə ehtiyac yoxdur. Siz digər işlərinizi gördüyünüz zaman avtomobilinizin pərdəsi hazır olacaq. Mən isə deyirəm ki, pərdəmiz mübarəkdir. Artıq mənim də sərnişinlərimi günəşin işığından qoruyacaq pərdəm var. Avtomən isə işini burada tamamladı. Pərdələrimiz isə 2x2-nin studiyasında asılacaq.